Bugün həm də onların günüdür. Şəkilləri, mərmərləri bəzəyən şəhid xanımların, baxışları, gülüşləri donan, daşa dönən anaların, bacıların, qız gəlinlərin. Tarix boyu Azərbaycan qadını həm də döyüş meydanında örnək olub axı. Əli həm də silah tutan mərd xanımlarımız az olmayıb axı. Birinci Qarabağ savaşında minlərlə döyüşçünün həyatını xilas etmək, xilas edilməsində onların böyük əməyi olub. Və ikinci Qarabağ müharibəsində də, vətən müharibəsində də Azərbaycan qadınları ön cəhbədə döyüşün getdiyi xəttin çox yaxınlığında Azərbaycan əskərlərinin həyatını xilas etmək üçün onların döyüş meydanından çıxarılmasında, həm cərrah masasında əməliyyatlarının həyata keçirilməsində və digər tədbirlərdə belə deyə, iştirak ediblər. Hansından başlayaq? İkinci Dünya Müharibəsində böyük igidliklər göstərən snayperçi Ziba Qəniyeva, tibb bacısı Aliyə Rüstəmbəyeva, 20 yanvar faciəsində sevgisinə sadiqliyini həm də canını qurban verməklə sübut edən Fərizə Allahverdiyeva, Birinci Qarabağ Müharibəsində jurnalistlik vəzifəsini icra edərkən ermənilər tərəfindən amansızlıqla qətlə yetirilən Salatın Əsgərova, Hipokrat andını hərb meydanında nümayiş etdirən həkim Gültəkin Əsgərova. Siyahı bununla bitmir. Bir də zəfərimizlə yekunlaşan 44 günlük vətən müharibəsinin ilk və tək qadın şəhidi Arəstə Baxışova. Nöqtə qoymuram, çünki hələ minlərlə qəhrəman xanımlarımız var. Şəhid anası, şəhid bacısı, şəhid qızı, şəhid xanımı adlarını şərəflə daşıyan qadınlarımız kimi. Bizim qadınlarımız Azərbaycan qadını mərd, cəsarətli, rəşadətli, Azərbaycan qadını fədakar ana, fədakar həyat yoldaşı. Eyni zamanda Azərbaycan qadını bütün Azərbaycanın bütün strukturlarında özünü göstərən, cəmiyyətin bütün sahələrində özünü göstərən, özünü doğruldan bir qadındır. Mən arzu eləyirəm ki, bizim Azərbaycan qadınlarımız bir daha şəhid anaları olmasın, şəhid bacıları olmasın, şəhid xanımları olmasın. Onların hər birinin həyat yolu məktəbdir. İgidlik, qəhrəmanlıq, şücayət məktəbi. O məktəbi oxumaq, öyrənmək, gələcək nəsillərə tanıtmaq isə hər birimizin vətəndaşlıq borcudur. Çinarə Vaqif, Nilufər Səlim, Sədrəddin Mirzəyev, Telesəhər.